Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Tarif Şurasının növbəti iclası keçirilib. İclasda təbii qazın və elektrik enerjisinin tarifinə baxılıb və müvafiq qərar qəbul edilib. Bu barədə Tarif Şurası məlumat yayıb. Şuranın iclasında dünya bazarında təbii qazın bahalaşması, ölkənin enerji dayanıqlığı məqsədi ilə bu sahəyə investisiya qoyuluşunun təmin edilməsi, xidmət səviyyəsinin yüksəldilməsi, dövlət büdcəsindən asılılığın aradan qaldırılması, eləcə də istehlak edilən təbii qazın istehsal və təchizat xərclərinin ödənilməsi kimi məsələlər müzakirə edilib. Aparılan müzakirələrdə ölkədə iqtisadiyyatın rəqabət qabiliyyətinin yüksəldilməsinin əsas strateji hədəf kimi müəyyən edilməsi, enerji təhlükəsizliyinin təmin olunması, iqtisadiyyatın dinamik və intensiv inkişafına əlverişli şəraitin yaradılması, resurslardan məqsədyönlü və səmərəli istifadə edilməsi, istehlakçıların və istehsalçıların maraqlarının uzlaşması, bu sahədə mərhələli şəkildə bazar münasibətlərinin formalaşdırılması və dövlət büdcəsindən ayrılan subsidiyaların aradan qaldırılması kimi amillər nəzərə olmaqla müxtəlif tarif artımı variantları dəyərləndirilib. Təhlillər göstərir ki, təbii qazın hasilat və istehlakçıya çatdırılma xərci satış qiymətlərini üstələyir. Bu isə sahənin dövlət tərəfindən subsidiyalaşdırılmasına və dövlət büdcəsindən asılılığın artırılmasına səbəb olur. İclasda tarif artımı variantları nəzərdən keçirilərkən, az təminatlı əhali təbəqəsi üçün kommunal tariflərin dəyərləndirilməsinin, onların gəlirlərinin artırılması istiqamətində atılan addımlarla uzlaşmasının önəmi vurğulanıb. Tarif Şurası üzvlərinin yekdil qərarı ilə təbii qazdan istifadə tarifləri təsdiq edilib. İclasda həmçinin ölkədə iqtisadiyyatın rəqabət qabiliyyətinin artırılması istiqamətində dövlət tənzimlənməsinin təkmilləşdirilməsi, biznes və investisiya mühitinin əlverişliliyinin daha da artırılması məqsədi ilə ixrac olunan elektrik enerjisinin enerji təchizatı birbaşa 35 və 110 kilovatlıq xətlərlə həyata keçirilərkən, gün ərzində yük tələbatı stabil olan istehsal məqsədi üçün orta aylıq enerji istehlakı 5 milyon kilovatdan az olmayan məlumatların emalı, qeydə alınması və ötürülməsi üzrə fəaliyyət göstərən məlumat mərkəzlərinə verilən elektrik enerjisinin istehsalı məqsədləri üçün istehsalçı tərəfindən təbii qazın müqavilə qiyməti ilə artırılması məqsədə uyğun hesab olunub və bu barədə müvafiq qərar qəbul edilib. Əhali istehlak qrupu üzrə sonuncu tarif dəyişikliyi 2021-ci ilin iyul ayında aparılıb və tarif tənzimlənməsi zamanı istehlak limitinin aşağı həddi üzrə tariflərə dəyişiklik olunmayıb. Nazirlər Kabineti Prezident İlham Əliyevin sosial rifahın qorunmasına dair sərəncamının icrasına başlayıb. Bu barədə Nazirlər Kabinetindən məlumat verilib. Bugün Prezident İlham Əliyevin imzaladığı 16 oktyabr 2021-ci il tarixli əhalinin sosial rifahının qorunması sahəsində əlavə tədbirlər haqqında sərəncam əhalinin xüsusilə həssas qruplardan olan vətəndaşların sosial rifahının qorunmasını təmin edir. Sərəncamda Nazirlər Kabinetinə əmək haqlarının, pensiya və sosial müavinət təqaüdlərin və digər sosial ödənişlərin məbləğlərinin artırılması ilə bağlı 2022-ci ilin dövlət büdcəsi layihəsində müvafiq tədbirlərin əks etdirilməsi üçün təkliflər hazırlanması və dövlət başçısına təqdim edilməsi haqda tapşırıq verilib. Hökumət həmin təkliflərin hazırlanmasına artıq başlayıb, deyə məlumatda bildirilib. Şagird, valideyn və müəllim kollektivi qarşısında çıxış edərkən 27 sentyabr anım gününə zəfər günü, 44 günlük vətən müharibəsinə isə 24 günlük müharibə deyən direktor işdən çıxarılıb. 217 nömrəli tam orta məktəbin direktoru Bənövşə Cəfərova bir neçə gün əvvəl vəzifəsindən kənarlaşdırılıb. Bakı şəhər üzrə təhsil idarəsindən məlumat təsdiqlənib. Xatırladaq ki, Bənövşə Cəfərova Samux rayon icra başçısı Alı Qocayevin həyat yoldaşıdır. Bir dəqiqə xahiş edirəm. Zəfər bayramınız mübarək olsun. Allah Qarabağımızı Azərbaycanındır. Siz bunu bilərsiniz. Hörmətli prezidentimiz. Deməli prezidentimiz 24 gün ərzində
yaptırdı. Savaşsız adam. Babamızı azat ettirmeleri. İlmeni başlarımdan. Siz çok hoşnut evlatlarsınız. Siz çok hoşnut insanlarsınız. Bugün zefer bayramı. Sosial şəbəkələrdə Tovuz rayonunda şəhidlərlə bağlı xoşagəlməz ifadələr işlədən Aqil İbrahimov barəsində 15 sutka inzibati həbs tənbih tədbiri tətbiq olunub. Bunu Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kütləvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru İlşad Hacıyev deyib. Tovuz rayon polis şöbəsində Cinayət Məcəlləsinin 221 xoliqanlıq maddəsi ilə cinayət işi üzrə aparılan prosessual tədbirlər çərçivəsində rayon sakinləri 2001-ci il təvəllüdlü Talih Hüseynov, 1992-ci il təvəllüdlü Tural Əhmədov, 2000-ci il təvəllüdlü Elşan Rəzayev, 1994-cü il təvəllüdlü Maqsud Bayramov, 2003-cü il təvəllüdlü Əli Hüseynzadə və əvvəllər məhkum olunan 1967-ci il təvəllüdlü Telman Nağıyev xuliqanlıq zəminində həmyerliləri 1983-cü il təvəllüdlü Aqil İbrahimovu döyməkdə təqsirləndirilərək istintaqa cəlb ediliblər. Cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir deyə Daxili İşlər Nazirliyi linin rəsmisi vurğuluyor. Adı dedim dizin dizin gələrdi budur. Bir elə də gələr axı niyə gəlmir? Nə tərrəncidir gətirsək. Qoy adcana öz özündə nəsə bilsin. Bizdə mara var burada nə şey alırsan? Xətarə. Müdafiə xətti verilişinin bu dəfəki qonaqlarından biri Deon 8 hərəkatının rəhbəri Əhməd Məmmədli olub. O, Yeni Azərbaycan Partiyasının mərkəzi qərərgahının qarşısında bir qrup gənclə birgə siyasi və vicdan məhbuslarının azadlıq tələbi ilə keçirilən aksiya zamanı polis tərəfindən saxlanılaraq müxtəlif təzyiq və zorakılıqlara məruz qalıb. Fəal əlavə edir ki, onlar bölməyə aparılıb. Daha sonra onları qəbul edən rəis şəxsən fiziki təzyiq göstərib. Fəallara olunan işgəncə zamanı onların üst geyimlərinin çıxarılması tələb olunub. Bunu etməyəcəkləri təqdirdə isə alçaldıcı ifadələr işlədərək onları yarıçılpaq halda video görüntüyə alacaqlarını və növbəti dəfə aksiyaya çıxdıqda paylaşaraq insanlar arasında nüfuzdan salacaqlarını qeyd ediblər. Ümumilikdə isə Əhməd Məmmədli onları yarıçılpaq halda döydüklərini vurğulayıb. Ətraflı video sujeti izləyək. Və biz saxlanıldıqdan sonra bölməyə aparıldıq və bölməyə aparıldıqdan sonra bizi əvvəlcə özün rəis kimi təqdim edən bir şəxsin otağına salındı. Və onlar qərar gözləyirdilər ki, yuxarılar nə qərar verməlidir və biz də ona görə hərəkət eləməliyik. İlk növbədə zorakılıq edilərkən heç birimizə siyasi mənsubiyyətimiz, ümumiyyətlə mənsubiyyətimiz olub-olmamasına fərq qoymadan hamımıza eyni şiddət göstərilmişdi. Və hamımız tək-tək əvvəlcə izaha salınmaq üçün bir otağa dəvət olunurduq. Yəni bu dəvət dediyim dırnaq içindədir. Dəvət deyilən şey, yəni səni yumruqla, şillə ilə, qolundan tutub zorla hansı otağa aparmaq deyil. Və həmin otağa aparıldıqdan sonra bizdən şəxsi məlumatlarımız tələb olunurdu. Və şəxsi məlumatlarımızdan əlavə, ailəmizin məlumatları, qohumlarımızın məlumatları, hətta çox təəssüf hissinə demək istəyirəm ki, bir dostumuzun bacısının nömrəsinə qədər demişler ki, eğer sen devam edersen, biz onu da zengilib narahat edelim. Vay, yani Azerbaycan polisi bu hədə çatıb. Ve biz oradan çıxarıldıqdan sonra əməliyyatçıların otağına salındıq. Ve bir-bir hamımızı əməliyyatçıların otağında bizi karşılayan, otağında kabul edən rəis özü şəxsən zorlaşmış göstərirdi ve bir əməliyyat... Rusiyanın Yekaterinburg şəhərində 16 nəfər metanol spirtindən zəhərlənmədən həyatını itirib. Bu barədə xarici kütləvi informasiya vasitələri məlumat yayıb. Vahid Rusiya Partiyasının Sverdlovsk vilayəti üzrə layihə koordinatoru Dmitri Çukreyev bildirib ki, hadisə şəhər bazarlarından birində baş verib. Hadisə ilə bağlı artıq bazar sahibi saxlanılıb. Gürcüstanda Saakashvili'nin əleyhdarları miting keçirib. Rustavi şəhərində keçmiş prezident Mikhail Saakashvili'nin əleyhinə kütləvi aksiya keçirilib. Sabiq dövlət başçısının saxlanıldığı 12 saylı həbsxananın qarşısında yüzlərlə insan toplaşıb. Miting iştirakçıları Saakashvili'ni hakimiyyəti dövründə repressiyalara yol verməkdə ittiham edirlər. Aksiyada zülmkar və qatil şüarlar səsləndirilib. Qeyd edək ki, qonşu ölkənin eks-prezidenti oktyabrın 1-də Tbilisidə saxlanılıb. O, artıq 16 gündür acılıq aksiyası keçirir. Oktyabrın 14-də Tbilisinin Azadlıq Meydanında Saakashvili'nin lideri olduğu Vahid Milli Hərəkat Partiyası Mişaya Azadlıq şuarlı ləvi mitin təşkil edib.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, oktyabrın 17-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Axşam bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 14-16, gündüz 21-23 dərəcə isti. Bakıda gecə 14-16, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi 768 mm civə sütunundan 761 mm civə sütununa enəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin axşam bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 12-17, gündüz 20-25 dərəcə isti, dağlarda gecə 2-7, gündüz 8-13 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteohəssas insanlar üçün əsasən əlverişlidir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.